Kərim, canım. Bu yaxınlarda səni white partilərdə görürəm. Sosiyeti qızların arasında artıq yeni-yeni janrlar. Onları niyə paylaşmırsan ki? Nə bilim, arvatdan qorxuram ona görə. Sən, indi bu qan çıxardan. Bilirəm də, onu verəm, axşam qırğını olacaq. Doğrudan. Vallah. Nə danışırsın? Vallah sözü deyirəm sən. Axşam qırğını olacaq. Cimol bizim evdə Rənkaya qısqanclıq biraz çoxdur, həssiz çoxdur. Niyə görə? Axırıncı klipimiz ki, Rənka ilə oldu. Hə. O biraz sosial şəbəkədə çox partlayış oldu. Çox İndi. Danışdılar ki, Kərimlə Rənkanın arasında nəsə var. Bizim evdəkinin də xətrinə deydi ki, niyə sizi bir yerdə calayırlar bir yerə? Deyirəm, dostumdur. Deyir, bəlkə... Siz indi nəyə çalışırsınız? Bayaq ümumana indi qan çıxartmaq istəyirsiniz. Əslində, məndən qan çıxardan çıxmaz. Axşam qırğın olacaq, onun içi var, olsun. Hə, şey olsun, daha önce de öyrəşmişik. Gəl canım, gəl. Rənka acıb da oradan bizim tarlanın məhsullarından Rənka üçün bir dənə qəşək səhər yeməyi hazırla, səhər yeməyi hazırla. Verilişimizin sponsoru bizim tarladır. Bizim tarlanın kompotları, mürəbbələri, kürüləri, turşuları, soyulmuş pomidorları, tomatları, hətta tənbəl və ağıllı xanımlar üçün soyulmuş kartofları var. Ağıllı ona görə deyirəm ki, soyulmuş kartof nişastasını tam suya təhvil verir və beləliklə də bədəninizə artıq yük oturmur. Xüsusən diyet saxlayanlar və şəkər xəstələri kartofu biraz suda saxlayırlar, saatlarından sonra bişirirlər. Odur ki, gözəl-gözəl soyulmuş kartofun bankasını açın, onu qaynadın gözəl, yanına bir turşu qoyun, qəşəcə yeyin, nuş olsun. Bizim tarla bərəkətli olsun. Ayrı xanım, axı bilirsiniz necədir? Bəlkə də bu indi bir sir də açıqlayacağım. Məsələn, şov biznesdə gündəm zəbd edən kişi müğənnilər var ki, onlar xına gecələrinə gəlirlər. Amma onları paylaşmırlar. Sanki onun səbəbini bilmək istəyirəm. Axı, özə çox bahalı pula gəlirlər. Deyim, ucuz. Qızlar da ölür onlar gələndə məclisə. Ona görə də paylaşmırlar. Ölür, inansız qızlar. Evdə load çəcəyir. Yəni, belə başına fırlanırlar. Yəni, mən orada... Tərbiyəsiz bir şey görmürəm. Sadəcə bizdə yanaşmaq hərdən fərqli olur da. Bu yaxında Kərimi də gördüm. Kərimi də gördüm. Onlar bir-bir növbə də bilərlər, qucaqlaya da bilərlər. Onlar show biznesdə, belə deyimdə, səhnədə o performans lazımdırsa, o performansı nümayiş də elətdirə bilərlər səhnə çərçivəsində. Kənarda mən illərlə ondan dostluq edirəm, öpürəm, qucaqlayıram. Bu demək deyil ki, kimsə... Amma sənə qısqanılmayıb da, indi gəl belə danışaqda. Niyə görə deyim də, klipdə elə bir vəziyyətə gəldi çatdı ki... Çatdırdın da. Çatdırdım, yəni ki, çatdırdılar. Kim? Klipmakerlər falanlar, biraz da Rənka, biraz da mən. Mən aktrisalığım yaxşadır. Sonra ayırdım ki, mən klip vaxtı zəng edirəm evdəkinə, görəm evdəki... Belə, sən necə danışır, belə bir şokdadır da. Üçüncü xəttə də qaynımdır. Qaynım da üçüncü xəttə qoşulub. Belə, kevələ, kişi zənzən, kevələ, kevələ. Yəni, görəm ki, yoldaşım da belə eləyir, nə kef elə deyir, onun ayağının altında qaz verirsən, sən nə oyun çıxardırsan. Hələ o vaxt qayınımızın arasında qayınım girdi sözün açığı. İndi bugün kim girəcək, bilməm, lazım bizə qonaq gələrsən. Mən düşünmürəm ki, sizin bu axşam evinizdə qan düşəcək Rənkaya görə. Amma o günkü white partini paylaşmadığın üçün, qız məclisini niyə paylaşmaq, onun üçün ola bilər evdə qan düşsün. Ona görə paylaşmışam. Çəmin də bilmirsəni, bir hədiyə al sakitlik olsun da. Bizdə hədiyə keçmir axı işte. Keçmir. Rüşvət qəbul eləmir xanım. Yox, bizimki nə qızılla, nə pulla, nə güllə, heç nə ilə. Ancaq onun bir dənə hədiyəsi odur ki, götürəsən onu, gedirsən xarici ölkəyə. Onun üçün, hə, neysə ola bilər. Belə başqa işlə. Belə ki, yəni başlayalım.